Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, müəllimlər, şagirdlər, biologiya sevərlər. Biz bu videomuzda Time biologiya sınaq toplusundan ümumi biologiya sınaq 4-ün suallarının izahını verəcəyik. İzahları keçməmişdən qabaq demək istəyirəm ki, sentyabr qrupunda açılacaq olan abituriyent müəllimlərin işə qəbulu və sertifikasiya qruplarımızda yerlər mövcuddur. Dərslərə qoşulmaq İstəyirsinizsə 055-634-7341 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Başlayırıq birinci sualdan. Hansı rəqəmlə verilmiş fərdlərin genotipinin homozigot olma ehtimalı var? Biz qan qruplarında baxan zaman, qan qruplarına baxdığımız zaman nəsil ağacına bizim burada əsas qan qruplarında bizim üçün belə deyək də başlıca hissə 4-cü qan qrupu olmalıdır, bir də 1-ci qan qrupu olmalıdır. Ən birinci baxmaq lazım olduğumuz hissə buradır. Deməli, sol tərəfdən başlayırıq əvvəlcə. Görürük ki, B qan qrupu ilə A qan qruplu insan, yəni 3 ilə 2 nikahından həm 2-ci qan qrupu, həm 3-cü qan qrupu, həm də 4-cü qan qruplu uşaq dünyaya gəlmişdir. Bu nə zaman ola bilər? B0 ilə A0-ın ancaq nikahından ola bilər ki, həm 2, həm 3, həm də 4-cü qan qruplu uşaqlar dünyaya gəlsin. Və dünyaya gələn uşaqlarda da A0, AB və B0 qan qrupunu olmuş olacaq. Başqa bir şansı yoxdur zaten. Sonra bu B0 ilə AB-nin aşağı hissiyə baxırıq. Çarpazlaşmasında nə əmələ gələ bilər? AB əmələ gələ bilər. 4-də 5-də belə bir şey yoxdur. BB əmələ gələ bilər. Bax, BB yarandı. Ananın B'si ilə atanın B'si. Sonra A0 əmələ gələ bilər. Bu şəkildə. Və B0 əmələ gələ bilər ki, burada B0'da yazırıq. İndi AB qan qruplu burada övlad dünyaya gəlib yuxarıdakı valideynlərin nikahından. Bu, həm AA ilə BB-nin nikahından əmələ gələ bilər, həm də A0 ilə B0-dan əmələ gələ bilər. Hansı rəqəmlə verilmiş fərdlərin genotipinin homozigot olma ehtimalı oldu? Deməli, 1-2-nin BB-də ola bilərdi, B0-da. Bir də 5-in BB ola bilərdi, B0 ola bilərdi. Yəni, cavab versiyamız birinci sualda C variantı. İkinci sualda. Bizə deyir ki, qurbağa populyasiyasında homozigot tünd rəngli qurbağaların sayı 350-dir. Yəni, 350 dənə bizim nəyimiz var? Böyük A, böyük A-mız var. Heterozigot tünd rəngli qurbağaların sayı 100. 100 dənə böyük A, kiçik A-mız var. Və açıq rəngli qurbağaların sayı da 50 ədəddir. 50 dənə də nəyimiz var? Kiçik A genotipli qurbağamız var. Bu populyasiyada dominant allelin, yəni dominant genin rast gəlmə tezliyini tapmalıyıq. 350 dənə böyük A, böyük A-mız varsa, böyük A, böyük A deyirsə, burada 2 dənə gen var da, 2 dənə böyük A geni. Deməli, 700 dənə böyük A burada var. 700 dənə böyük A. 100 dənə böyük A, kiçik A deyirsə, burada 100 dənə böyük A geni var. Və 100 dənə də nə var? Kiçik A geni var. 50 dənə kiçik A, kiçik A deyiriksə, deməli, 50-ni vurmalıyıq 2 dənə kiçik A geninə. 100 dənə də kiçik A geni burada var. Cəmi nə qədər gen elədi? Cəmi 1000 dənə gen elədi. Bunun nə qədəri böyük A genidir? 800 dənəsi gördüyümüz kimi böyük A genidir. Rast gəlmə tezliyini hesablayanda böyük A bərabərdir. 800-ü böləcəyik 1000-ə və cavabımız eləyəcək 0 tam, onda 8. Yəni, ikinci suala cavabı B variantı. Üçüncü sualla davam edəcəyik, bir buraları təmizləyək. Üçüncü sualda bizə deyir ki, mavi xoruzla mavi rəngli toyuqdan
75 tane qara, 75 tane ağ, 348 tane mavi cüce əmələ gelmiştir. Bu populyasiyada qara rəng daşıyan geni rast gəlmə tezliyini hesablayın. 75 tane qaranı mən yazıram. 75 tane bölüç A, bölüç A birlikte natamam dominantlığı var qara rənginin. Genotipi böyük A böyük A'dır. 75 tane de ağ varsa 75 çiçiyar şeklinde yazdık. 348 tane mavi cüce var. Üstte gel mavi horuz ve mavi toyuq. Ne kadar elədi? 350 tane de mavi var. 350 tane de böyük A çiçiyar var. İndi bize ne deyir burada? Qara rəng daşıyan genin, qara rəng böyük A genin, qara rəng daşıyan gendir. Gəlin ümumiyyə hesablayaq, görək burada hələ nə qədər gen var. 75-i vuranda 2 dənə böyük A'ya 150 dənə böyük A geni qaralarda oldu. 75-i 2 dənə kiçik A geninə vuranda 150 dənə kiçik A geni ağ hücrələrinin tərkibində oldu. 350 dənə böyük A kiçik A'da 350 böyük A geni var ve 350 de küçük A geni var. Cəmi ne kadar gen oldu burada? Cəmi 1000 tane gen oldu. Bu 1000 tane genin içerisinde böyük A'nın miqdarı ne kadardı? 150, 350, 500 tane. Demek böyük A'nın rast gelme tezliyini biz tapdığımız zaman 500'ü böləcəyik 1000'e ve cevap olarak da tapacağız. Cevabımızı 0,5 D variantı. Devam edəcəyik 4. sualla. Yine bir buraları temizleyelim. 4. sualda bize ne deyir? Bir 900 nəfərlik bir qəsəbəmiz var. Ve bu kasıbede insanların 40% bütün insanlara kan verir, 10% bütün insanlardan kan alabilir. 40% bütün insanlara kan verebilirse bu birinci kan grupudur. 900'ün hemen ben 40%'ini hesaplayarım, 40'a bölüm, vurup 100'e bölerim. Taparım ki burada 360 nefer birinci kan grubu var. Yani 0-0 genotipli kan grubu var. 4. kan grubunu da bize zaten verir. Yine 900'ünde vurarım 10'a, bölerim 100'e. Taparım ki 90 tane de 4. kan grubu var. 90 tane A, B yazarım. 4. kan grubu var. Şimdi biz 1. kan grubunun rast gelme tezliğini tapaq. 0-0 beraberdi. 900 burada 360'ı 900'e bölerek bu yer ne kadar 0 tam 10'da 4 0 tam %4 birinci kan grubu 0 tam %4 onda 0 gelinir rast gelme tezliği 0 tam 10'da 2 olmuş olacak. Yok, bir de burada nedir hele? Mesela bir damla okuyor. Kalan insanların yarısının eritrasinde yalnız B antigeni olarsa, kasabede zemin içi insanın eritrasinde A antigeni rast gelinebilir. Hiç bu hesaplamalar bize lazım değilmiş. Ben hemşehrimi önceden gitme istedim. Kalan insanlar diye bakıyorum 361. kan grubudur, 94. kan grubudur. Kalan insanların yarısı eritrositinde yalnız B antigeni olarsa, B antigeni olan 3. kan grubudur. B kan grubu 450 tane ise 900'den gitti. Yerde 450 insan kaldı. Bunun yarısı yani 2. kan grubu. Yani 225 3. kan grubudur. 2. kan grubu yerde kaldı ki bu da 225 nefereymiş. Bize ne diye? Diye ki kasabada cəmin içi insanın eritrasitində A antigeninə rast gəlinir. A antigeni 2-ci qan qrupunda var və 4-cü qan qrupunda var. Mən 225 ilə onda 90-ı toplayacağım. Cavabımız D variantı 315 edəcək.
Beşinci sualda. Boz rengi fenotip maliyeç olan dovşanların genotipini gösteren epistatik təsir mövcuddur. Böyük C, böyük A harada varsa bu boz rengi demiş. Cevabımız Y variantı. Altıncı sual. 2 dihidrizgot fərdin sarfazlaşması zamanı əmələ gələn genotip sayını G, fenotip sayını F ile işarə edək. Əgər fenotip sayı C çıxılsın 1, bölünsün 4 olarsa, deməli, normalda dihibrit sarfazlaşma zamanı genotip sayı 9'dan olur. 9'dan 1 çıxanda 8, 8'i 2'ye böləndə 4, 8'i 4'e böləndə 2. Yəni bizim 2 dənə fenotipimiz olmalıdır. 2 fenotip nə zaman alınır? Komplementar təsir olduqda 9'un 7'ye nisbəti qırmızı çiçəli və ağ çiçəli noxud bitkisi. 7-ci sual. Güvercinin yumurtalığının yetişme zonası 8 hücreyə daxil olmuşdur. Əmələ gələn X xromosomlu qametlərinin sayı, Y xromosomlu qametlərinin sayından 3 dəfə çox olarsa, neçə yönəlticimcik Y cinsi xromosoma malik olar? 8 hücreyə daxil olubsa, 8 hücreyədən alınıb 8 dənə qamet və 24 dənə yönəldici cisim. Düzdür mü? İndi 8 qametimiz varsa, bunda da X xromosomluların sayı, Y xromosomluların sayından 3 dəfə böyükdürsə, mən X xromosomları 3 hissə, Y xromosomunu da 1 hissə götürüb, cəmi 4 hissəmiz var. 8-i 4 dənə bərabər hissəyə böləndə, nə edəcək bizdə? Bir hissəmiz 2 düşəcək, yəni qametin tərkibində 2 dənə Y cinsiyyət xromosomumuz var, yerdə qalan isə 3 hissə olacaq ki, 2-ni 3-ə vuranda 6 dənə də X cinsiyyət xromosomu olacaq qametin tərkibində. Yönəlici cisimcikdə Y cinsiyyət xromosomuna malik olan yönəlici cisimcik tapmaq üçün başlanğıc hüceyrə ilə qametdəki X-i topladığımız zaman yönəlici cisimcikdəki Y xromosomunun sayını ala bilirik. 8-in üstünü 6 gəlirik. Cavabımız 14 C variantı çıxmış olur. 8-ci sual. Dişi heteroqamet fərdin ilişikli gen qruplarının sayı 26 olarsa, ilişikli gen qrupları haploid sayı bərabərdir. Yəni N-imiz bizim bərabərdir 26'ya, 2 enimiz de beraber olacak 52'ye. Deyir, bu fərdin bağırsaq hüceyrəsində, yəni 2'ye beraber de 52'de, mitozun profaza mərhələsində neçə autosom xromosom olduğunu hesablayın. Biz demişik ki, enin qarşısındakı rəqəm cinsiyyət xromosomunu göstərir, sayına həmişə beraber olur. 52'den o 2'ni çıxanda yerdə qalan 50 dənə xromosom nə olacaq? Autosom xromosom olduğunu bizə göstərəcək. 9-cu sualda 5000 ədəd ağ, qırmızı və çəhrayı çiçəkləri olan gecə çiçəyi bitkisi populyasiyasında 200 bitki qırmızı çiçəklidir. Qırmızı çiçəkli böyük A, böyük A'dır ki, 200 bitkidirsə, mən 5000-i həmin 200-ü həm bölərəm 5000-ə, taparam böyük A, böyük A'nı 0 tam. 10%-4 ehtimal, rast gəlmə tezliyi. Buradan da kök altına salanda böyük A'da bərabər olur 0,2-yə. Yəni 0,2-ni 0,2-yə vuranda 0,4 edir. Düsturumuzda, yəni böyük A bölüs kiçik A bərabərdir bir düsturundan, böyük A'nı yerinə 0,2-ni qoyanda, birdən də 0,2-ni çıxanda kiçik A'nı tapırıq 0,8. Görək məsələdə bizə nə deyir? Nisbi tarazlıq vəziyyətində ağ çiçəkli bitkilər neçə faiz olar? Yəni, kiçik A, kiçik A'nı istəyir bizdən. Kiçik A'nın qiymətini burada 0,8 tapdıq. Yəni, 0,8-i vurarıq 0,8-ə. Bu, yer 0,64. Bu, rast gəlmə tezliyidir. Faizə çevirəndə də 100% vurarıq. Cavabımız alınar 64%. Yəni, C variantı. 10-cu sualda insanın bir xromosomunda genlərin ardıcıllığı hərflərinə verildiyi kimidir. Bu gendə baş verən mutasiyalardan hansı Lejen sindromuna səbəb olar? Lejen sindromunda
Ne olurdu? Kromozomun müeyyen bir hissesi itirdi. Kromozomun 5. cüt autosom kromozomda bir hisse kromozomda itirdi. İtenlere bakacağız. Yani burada bak B variant A'da olduğu için diyor. B variantı D içileşip. Yani yerin değişip daha doğrusu C'nin de 180 derece çevrilip. Bu neyi konusu? D varyantında itme var ama Y'nin K burada yerinde değişir. Yani bu olmaz. Y'ye bakan da burada əlavə, qeyri homoloji xromosom gəlib oturub birləşib bura. Ama C variantına bakan da burada Y geni yoxdur ve D'nin de biri yoxdur. Ona göre cevabımız C variantı olacak. Yani müəyyən hissə ancaq itməsi nəticəsində. 11-ci sualda böyük ya küçük büyük bir küçük bir büyük C küçük C büyük D küçük D'nin çarpazlaştır. Böyük ya küçük ya küçük C büyük B küçük B küçük C küçük C büyük D büyük D'nin ve bir neçə növ fenotip üzə çıxar. İlk iki alamete göre natamam dominantlıq mövcuddur. Baxdığımız zaman biz bunu monohibride getirmeliyiz. Düz değil mi? Böyük ya küçük ya'nı çarpazlaştıranda böyük ya küçük ya'na bu normal monohibrid çarpazlaşmadır. Natamam dominantlıq olanda da burada 3 tane fenotip olur. Böyük B küçük B'ni çarpazlaştıranda böyük B küçük B'den bu da normal monohibrid çarpazlaşmada burada da natamam dominantlıq olanda 3 tane fenotip olur. Böyük C, küçük C'ni çarpazlaştıranda küçük C, küçük C'nin burada ancak iki fenotip olacak alanda. Genotip olarak böyük C, küçük C ve küçük C, küçük C alınacak ki burada da ya böyük C fenotipi üzere çıkabilir ya küçük C. Böyük D, küçük D'ni de çarpazlaştıranda büyük D, büyük D ile buradan da büyük D, büyük D alınacak ve büyük D, küçük D alınacak ki bunların hamısından büyük D fenotipi üzere çıkmış olacak. Yani buradan da bir tane fenotip alınacak. Şimdi biz neyini aldığımız fenotipleri birbirine vuracağız. 3 vurulsun 3, vurulsun 2, vurulsun 1. Cevabımız neyini 18. Bunları ne bade toplamayın, günahtır demiş. Yani bunları toplama. Çok büyük bir səhv olar. Ata ve ananın nikahından A0 qan qrupuna malik övladın dünyaya gəlmə ihtimalı 25%. 25% 4'te 1'dir. 25% yerine ben buna 4'te 1 yazıram. RH müsbət rezusu qana malik olma ihtimalı 75%'dirsə bunu da 4'te 3 ile əvəz edirəm. Riyazi qaydaya göre bu şekildedir. Deyir ki, verilənin əsasən aşağıdakilerden hansı doğrudur? Çox güman ki, bu şekilde olduğumuz zaman valideynlerin genotiplerinden biri A0 bölge kiçik yerdir. Digəri isə B0 böyük yer kiçik yerdir. Böyük yer kiçik yer rezus faktoru görədim. Yəni valideynlərin hər ikisi müsbət qan qrupu olmalıdır ve heterozigot olmalıdır ki, RH müsbətin üzə çıxma ihtimalı 75% olsun. Yəni 4'te 3 ihtimal olsun. A0'dan da B0'ı çarpazlaşdıranda hər qan qrupundan alınır ve 4 qan qrupundan biri A0 olur. Yəni 25% ikinci qan qrupu uşaq dünyaya gəlir. Gəlin buna baxaq. Ata doğrunu soruşurum. B0 RH mənfi ola bilər. Xeyr. RH müsbətdir. Hər iki valideyn də. AB RH müsbət qan qrupluğuna malik oğlanın doğulma ihtimalı 8'de 3'dür. Baxın, A0 ile B0'ı çarpazlaşdıraq. Yəni bunu buradan silək. A0 çarpazlaşdırır B0. Buradan dünyaya gələcək AB. Buradan dünyaya gələcək A0. Buradan dünyaya gələcək B0. Buradan dünyaya gələcək 0-0. Çarpazlaşdırdığımız zaman AB'nin burada dünyaya gelme ihtimali neye beraberdi? 4 deneden birine.
Böğü yeri çıtır yeri de çarpazlaştıran da böğü yeri çıtır yerine buradan alınır. Bir dene böğü yer, böğü yer, iki dene böğü yer, çıtır yer ve bir dene de çıtır yeri çıtır yer. Burada da bak bu müsbet kan grubudur. Müsbet kan grubu 4 deneden 3 oldu. Ve oğlan doğulma ihtimali de 2'de 1'dir. Ben bunun için ne diyeceğim? 4'te 1'i vuracağım. 4'te 3'e vuracağım 2'de 1'e. Cevabım ne diye burada? 32'de 3 ama burada 8'de 3 verildi. Bu da sevdi. C variantı deyip ki birinci grup menfi kan grubuna malik. Birinci grup RH menfinin malik kızın doğulma ihtimali 16'da 1'dir. Birinci grup 0-0. 4 deneden biriydi. Bak kan gruplarında üze çıktı. RH menfisi burada da 4 deneden 1'dir. 4'te 1 ile 4'te 1'e vuran da 16'da 1'dir. Kız olma ihtimali olan da 2'de 1'e vururuz. 32'de 1 alınır. C variantı yani sertim. Çarpazlaşmadan 12 növ fenotip üze çıkabilir. Bakırıq ki, kan gruplarına göre 4 kan grubunun 4 üze çıktı fenotipçe. Rezus faktörü göre ise bir müsbet kan grubu bir de menfi kan grubu üzeri çıktı. 4'ü vuranda 2'ye 8 nöf fenot biledi. 12 nöf yok. Bu da sef oldu. A0 RH müsbet rezuslu oğlanın doğulma ihtimali. Demeli A0'ın doğulma ihtimali bak budur. 4 deneden 1'di. RH müsbet, bak bu 4 deneden 3'üdü. Bir de oğlan olma ihtimali 2'de 1'di. Bunları birbirine vuranda ilgir 32'de 3. Her geçen bizim cevap versiyonumuz Y variantıydı. Yani Y variantı bizde doğrudur. 13. sualda. İki diheterozigot ferdin çarpazlaşması zamanı emele gelen fertlerde fenotip sayı 3 növ olmuştur. Buna sebep olabilir. Genler arasında komplementer təsir olan da fenotip 2 növ olur. Fərdlərin birinin böyük ya kiçik bir qametinin məhv olması. Bu gəlib deyək ki 3 növ fenotipin üzə çıxmasına səbəb olmaz. Yəni C bəndində kiçik A böyük B qametinin məhv olması burada da səbəb olmaz. Yəni mümkün deyil. Özünüz bunu dihibrit çarpazlaşmanı yazsanız, penit cədvəli qursanız, fərdlərin birinin kiçik A böyük B qametini məhv edib, öldürüb yenidən belə deyək de genotipləri alıb, bu genotiplere uygun fenotip çıxartsaq, görərsiniz ki bu mümkün deyil. D variantında tam dominant şəraitində genlerin ilişikli olması zamanı burada iki fenotip üzə çıxır. Na tamam dominantlıq şəraitində genlerin ilişikli olması zamanı bəli. Burada 3 fenotip üzə çıxmış olacaq. Eyniyle monohibrit çarpazlaşmada olduğu kimidir. Sadece genler burada ilişkilidir. 14. sual. Epistatik təsir mövcud olduqda boz ata dovşanının neçə növ genotipi ola bilər? Təbii ki 4 növ genotipi ola bilər. Böyük C, böyük C, böyük A, böyük A, böyük C, küçük C, böyük A, böyük A, böyük C, böyük C, böyük A, küçük A ve böyük C, küçük C, böyük A, küçük A. 15. sualda iki diheterozigot nohut bitkisinin çarpazlaşmasından alınan genotipe göre valideynlerle eyni olan fertlerin valideynlerden eyni olan fertler diheterozigot olanlar ki bunlar da 4 tane hatta yani oradan 4 tane böyük A, küçük A, böyük B, küçük B alınır ki bunlar valideynlerden eyni genotipe sahiptir. Fenotipe göre valideynlerle eyni olan fertler 9 tane böyük A, B alınır ki valideynler özde böyük A, böyük B
genotipine sahiptir. Düz değil mi? 9 yönünde bölüc A bölüc B'si var idi. Deməli nisbətimiz ne olacak? 4'ün 9'a. Yeni Y variantı. 16. sualda. Əkiz bacı olan Günel ve Lamiyanın qan qrupları müvafiq olarak 1 ve 4'dür. Deməli ki, bunlar nədir? Müxtəlif yumurta əkizləridir. Çünkü eyni yumurta əkizlərinin qan qrupları hər şeyin olur. Üstə gəldi, bunların birinin qan qrupu 1, birinin 4 olubsa, deməli ki, bunların valideynləri A0-dan B0 çarpazlaşma nəticəsində bunlar dünyaya gəlibdir. Onların arasında qan qrupunun 2 olma ehtimalı neçə faizdir? 50%-dir. Ya ana 2-dir, ata 3 ya da ana 3'tür, ata 2. Buna göre de yani biz 50% olarak götürdük. 17. sual. Kərtənkələnin yumurtalığının çoxalma zonasına daxil olan bölük A kiçik A, bölük B kiçik B genotipli 3 ilçe cinsi hücre 2 dəfə bölünmüştür. Çoxalma zonasında mitoz yolundan bölünür, 3 ilə bölünüb bir dəfə 6 alınıb, 6'dan da 12 hücre alınıb çoxalma zonasında. Mitozda bir hücreden 2 dəfə 2 dənəsi alındığına görə say 2 dəfə 2 dəfə artacaq. Əmələ gələn qamitlərin genotip nisbəti 1-1-1-1 olarsa, neçə günə cisimcik böyük ya küçük bir genotipli olar. Zaten biz bilirik ki, qamitlər hansı nisbətdə bölünürsə, günədi cisimciklər də həmin nisbətdə bölünəcək. Deməli, bizim buradan 12 dənə qamitimiz olacaq, 36 dənə də günədi cisimciyimiz olacaq. Qamitlər əgər 1-1-1-1 nisbətində bölünürsə, 36'ını da biz 4 tane 1-1-1-1 hissiyaya, eyni hissiyaya ayıracağız da, yani 9 tane yani burada alacağız, bu 4 tane gamet verir de, böyük A bölüc B, böyük A küçük B, küçük A bölüc B ve küçük A küçük B. Yani 36 tane de 9'u böyük A bölüc B olacak, 9'u böyük A küçük B olacak, 9'u küçük A bölüc B olacak ve 9'u küçük A küçük B olacak. Yani cevabımız A variantı 17. sualda. 18. sualda hemofiliya xəstəliyinə görə daşıyıcı olan ana ilə daşıyıcı ana x böyük h, x küçük h sağlam atanın nikahından ilk kız çarpazlaşır, böyük x sağlam ata x böyük h y-nə nikahından doğulan oğlanların neçə faizi xəstə olar? Biz ancaq oğlanlara baxacaq, qız uşaqlarının qətiyyən baxmayacaq. Burada nə olur? Ananın x böyük h-na x böyük h oldu, x böyük h, x böyük h. X böyük h-i y-lə, x böyük h, y. X kiçik h-i x böyük h-na x böyük h, x kiçik h. X kiçik h-i y-lə, x kiçik h, y. Baxırıq ki, iki dənə oğlan uşağı ola bilər. Bunun biri xəstə, biri də sağlamdır. Heç bunu çarpazlaşdırmadan da bilmək olar ki, ana daşıyıcıdırsa, əgər hemofiliyaya görə doğulan oğlan uşaqlarının yarısı xəstə, yarısı sağlam olur. Yəni 50% bizim cavabımız D variantı. 19-cu sualda ana və ata nikahından əmələ gələn övladların qan qruplarına və rezus amillərinə görə genotip növü 12 ədəddir. Buna əsasən hansı yanlışdır? Övladlarının. Deməli burada övladlarına baxırıqsa, deməli bizdə qan qrupuna görə 4 növün hamısı alınıb, 4 növ genotipin hamısı üzə çıxıb. Deməli genotip növümüzə deyil. 4 dənə genotip qan qrupuna görə üzə çıxa bilər və yaxud da 6 genotipin qan qrupuna görə hamısı üzə çıxa bilər. Rezus faktor görə ikisi üzə çıxa bilər. Yəni indi baxaq görək. Yəni burada hansı ifadəni deyə bilərik? Deyir ki, ana mənfi rezusu ikinci qan qrupuna malik ola bilər. Yanlış olanı deyir. Ana əgər ikinci qan qrupudursa, tutaq ki, A 0'dır. Ata da maksimum B 0 olsun. Burada qan qrupuna görə 4 növ fenotip alınsın. Genotip alınsın. A 0 B0,
AB ve 0-0. Diyetçi ana menfi rezus bulduzda kiti yer kiti yerdi. Atalla böyle yer kiti yer müsbət qan qruplu olsa, buradan da iki növ cinot gözə çıxır da böyle yer kiti yer ve kiti yer kiti yer. Düzdür mü? 4'ü 2'ye vuranda 8 eləyir. Yəni 12 ədəd genotip alınmır. Yəni bizim bildiyimiz səhv cavab elə A variantıdır. 19-cu sualda. Son olarak bu dəfəki videomuzda 20-ci suala da baxırıq. Növbəti videolarımızda devam edəcəyik 20-dən sonraki suallara. Dihidrizqot ətirli noxud bitkisinin çarpazlaşmasından əmələ gələn qırmızı çiçəkli bitkilərin sayı 9 dənə qırmızı çiçəkli bitki olur. 9 dənə çünki böyük A, böyük B-miz var. Böyük A, böyük B komplementar təsirdə hər ikisi bir yerdə varsa, böyük A-sı, böyük B-si varsa bu qırmızı çiçəklidir. Yox, biri var, biri yoxdursa və yaxud da heç bir böyük hərf yoxdursa bunlar ağ çiçəkli olur. Yalnız bir əlamətə görə heterozigot olan ağ çiçəkli bitkilərin sayında neçə vahid çoxdur. Demək, burada biz gəlin, neyiniyək, genotiplərimizi yazaq. Ən salamatı. 4 dənə böyük A, kiçik A, dihibrit çarpazlaşmadan alınan genotipləri yazıram bura. 2 dənə böyük A, kiçik A, böyük B, böyük B. 2 dənə böyük A, böyük A, böyük B, kiçik B. 1 dənə böyük A, böyük A, böyük B, böyük B. Bunlar qırmızıdır. İndi ağlara baxırıq. 2 dənə böyük A, kiçik A, kiçik B, kiçik B. 2 dənə böyük kiçik A, kiçik A, böyük B, kiçik B. 1 dənə böyük A, böyük A, böyük B, böyük kiçik B, kiçik B və 1 dənə də kiçik A, kiçik A, böyük B, böyük B. Bu da ağlardır. 9 dənə gördüyümüz kimi qırmızı var. Bir əlamətə görə heterozigot olanlar 4 dənə də ağ olmuş oldu. 2 dənə bu və 2 dənə də bu. Neçə vahid çox olmuş olur? 9-dan 4-ü çıxanda 5 vahid çox olmuş olur. 20-ci sualın cavabı A variantı. Demək, əziz izləyicilər, bu dəfəki videomuzda sadəcə 20 sualın izahını verdik. Növbəti videomuzda inşallah 21-ci sualdan davam edəcəyik testlərin izahına. Sağ olun, hələlik.